Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Məşhur aktyor Alec Baldwin ikinci dəfə qəsdən adam öldürməkdə ittiham edilir. Sfera az xarici kivestindən xəbər verir ki, 2021-ci ildə Rust filminin çəkilişi zamanı rejissor köməkçisini öldürən aktyorun 3 ay sonra günahsız olduğu çıxıb. Lakin The Hollywood Reporter'in yaydığı məlumata əsasən, dəlil və sübutlar arasında aktyorun cinayəti törtədiyi silahın dəyişdirilməsi ilə bağlı bəzi detallar yer alıb. Bu səbəbdən də aktyorun vəkilləri növbəti məhkəməni gözlədiklərini bildiriblər. Məlumatlara görə, Alec'in 18 aya qədər həbsi gözlənilir.